Ermənistan hükümeti 2021 yılın noyabrında Qarabağda 4 rayonu nəzarət edən erməni rejiminə 28 milyon dollar pul ayırıb. Bu haqda Ermənistan Nazirlər Kabinetinin oktyabrın 28-də keçirilən iclasında Maliyyə Naziri məlumat verib. O deyib ki, bu vəsait orada yaşayan əhalinin maaş, müavinət, pensiya, səhiyyə, eləcə də elektrik enerjisi, qaz və rabitə xərclərini ödəmək üçün ayrılıb. Həmin iclasda Ermənistan Başnaziri Nikol Paşinyan deyib ki, 2022-ci ildə Qarabağdakı rejimə dövlət büdcəsindən 302 milyon dollar vəsait ayrılması planlaşdırılır. O bildirib ki, ötən bir ildə 252 milyon dollar ayrılmışdı. Biz Arsaq Respublikasında onun sosial-iqtisadi dirçəlişi və dəstəyi davam etdirəcəyik. Beynəlxalq sənədlərdə Qarabağ Azərbaycanın ərazisi kimi tanınır, amma orada separatçı rejim tanınmayan respublika qurduğunu elan edib. Ermənistan özü də daxil olmaqla dünya ölkələri onu tanımayıb. Hüquqşünas Əsəbəli Mustafayev hesab edir ki, Ermənistanın Qarabağa göndərdiyi pullara görə Azərbaycan hökuməti separatçı rejimi maliyyələşdirməsinə, irqi ayrı seçkiliyi dəstəkləməsinə görə Ermənistana qarşı beynəlxalq məhkəmələrdə iddia qaldıra bilər. Bundan örtü tutaq ki, Azərbaycan müraciət eləyə bilər, Avropa məhkəməsinə müraciət eləyə bilər. Sonra BMT yanında insan hüquqlarının məhkəməsində də müraciət edir və bunun adını da bu qaydadakı bu separatizmi maliyyələşdirmədir. Əvvəllər silah gücünə güya ki qoruyurdu, oradakı erməniləri qoruyurdu, ona görə əsgər göndərirdi, silah göndərirdi. İndi də bunu bahanə eləyəcək ki, oradakı bu mali olmasa, oradakı ermənilər batar. Ona görə də Azərbaycan hökuməti güman edirəm ki, indi düzdür, dəfələrlə deyiblər bu barədə yuxarı səviyyəli rəhbərlər ki, biz oranı abadlaşdırmağa, yəni ermənili təmin eləməyə razıyıq. Və mənə elə gəlir ki, bələnçi bayanlıqlar intensivləşməlidir və konkretləşdirməlidirlər. Ki, bax, pensiya üçün bu qədər ayrə bilərik hər adam başına, daha abadlaşdırma bu qədər ayrıcı. Əsəbəli Mustafayevin fikrincə bu, hüquqi məsələdən daha çox siyasidir. Amma hesab edir ki, Avropa Məhkəməsinə müraciətin perspektivləri daha çox ola bilər. Hələlik Azərbaycan hökumətinin belə bir iddia ilə bağlı beynəlxalq məhkəmələrə müraciət edib etməyəcəyi haqda hər hansı rəsmi açıqlama yoxdur. Amma Əsəbəli Mustafayev hesab edir ki, xaricdə yaşayan vəkillər vasitəsilə Ermənistan daxilində bu vəsaitin dayandırılması tələbi ilə iddia qaldırıla bilər. Yerli məhkəmələr tükənəndən sonra Avropa Məhkəməsində Avropa İnsan Haqları Konvensiyasının 6-cı maddəsinin ədalətli məhkəmə araşdırması hüququnun pozulması iddiası ilə iş qaldırıla bilər. Yerevanda siyasi şərhçi Yuri Manbelyan deyir ki, bu vəsait siyasi rejimə deyil, Qarabağda sosial sabitlik üçün ayrılır. Amma o hesab edir ki, vəsaitə nəzarət eləmək çətindir. Yerli rüşvətxor məmurlar Dağlıq Qarabağın dondurulmuş statusundan istifadə edir və ictimai həyatı demokratikləşdirmək çətlərinin qarşısını alırlar. Onlar yerli əhalinin sayını süni artırırlar, saxta şəhadətnamələr verirlər və ayrılan vəsaiti öz qohumları arasında bölüşdürürlər. Amma bu o demək deyil ki, Ermənistan Qarabağa yardımın əleyhinədir, Ermənistan büdcənin talanmasının əleyhinədir. Ermənistan vətəndaşları Qarabağdakı yoxsulluq və nizamsızlıqdan təəccüblənirlər. Bu 20 ildir Ermənistanı idarə edən Qarabağ klanının öz kiçik vətənlərini abadlaşdırmaları və güya diasporanın bütün pullarının bura xərclənməsi mifi ilə heç də üst-üstə düşmür. İndi Qarabağda erməni yaşayış məskənlərinə 2020-ci ilin noyabrın 10-undan bölgəyə gələn Rusiya sülh məramları nəzarət edirlər. Rusiya mənbələrinin yazdığına görə onların Qarabağdakı əməliyyatları Moskvaya hər ilə təxminən 50 milyon dollara başa gəlir. Bölgəyə 5 illiyə gələn Rusiya sülh məramlarının fəaliyyətindən tərəflərin heç biri narazılıq eləməsə, onların müddəti 2025-ci ildə daha bir 5 illiyə uzadıla bilər.